ölkələrinə qeyri müsəlman ölkələrinə baxsaq görərik ki onlar bidət təhrini daha da çox dəstəklirlər həm maddi həm mənəvi çünki bilirlər ki ancaq islamı bidət təhili tərəfindən pis göstərə bilənlər ancaq islamı bidət təhili tərəfindən ləkələyə bilərlər baxın bugünkü gündə bəz bidətçilər var onlara baxsan insan islama girməz gəti şəkildə gedirlər geyr müsəlmanların televizyalarına baxın o məclislərdə iştirak edirlər dəfələrlə onu medialarda nəşr edirlər ki hətta islam bu cür bu şəkildə insanlara göstərilsin ki insanlar islama girməsinlər. Məsələn baxın rafizlərin bidətinə. Zincirlə bəllərini döylürlər. Şahsi vəxseyə deyə başlarını xankalla kəsirlər. Dərlərini görsən kəsirlər. Bellərini kəsirlər, qollarını kəsirlər. Qan axıdırlar. Mərsiyə qoyublar adını bunun. Allahın nazil etdiyi din İnsanın bucür özünə əzab verməyindən uzaqdır. Əhləbeytən kimsə Əli rəziyallahu anhu, Həsən, Hüseyn, Fatimə başlarında Rəsulullah sallallahu əleyhi və səlləm bir dəfə də olsa bunu eləy bilərmi? Deyirlər biz Hüseynin yasını, yasını tuturuq. Hüseynin yasını tutmaq insan özünü kəsməyi ilə, dorğamağı ilə, əziyyət verməyi ilə deyil. Onların yolu ilə getməklədir. Onların həqiqi sevgisi onların yolu ilə getməkdir, onların dediklərini əməl etməkdir, onların yaşadığı sünnəni nəşr etməkdir. Yoxsa onun yasını tutmaq. Bu tərəfdən görürsən, zina eləyirlər, içki içirlər, siqaret çəkirlər, geybət eləyirlər. Əksəriyyəti namaz qılmır belə. Çoxsa Allahın şərik qoşur, sonra güya özünü döyməklə Əhl-i Beytə sevgisini göstərir. Və özünü kəsir burdan, sonra skoru pomoşa zəng gəlir ki, gəmən xəstəxanaya çatdır, acil vəziyyətdə. Sonra gedir özünü tikdirir. Sonra gedir 1 ay özünü müalicələtdirir. Bu siddiyyətdir bu. Bus ediyət. O bir tərəfdə baxın, sufilərin birdətirlərən baxın. Məscidlərə yığılırlar, qəfzubuna gətirirlər, musiqiantlar gətirirlər. Səhrə kimi meyxona deyə məxnoq elə, gör zikr eləyirlər. Yücək-yücək kişilər də adam dəhşətə gəlir. Oppanı-oppanı atılıb düşə düşə, başlarını sağa-sola, önə-arxaya fırlata-fırlata gör zikr eləyirlər. Və baxırlar, kim daha çox divijeyn aldı, daha çox hərəkət eləyir. Ona deyələsən sən əli olansan. Onlar da səhnələr. Bir də bir eee klip var YouTube-da. Bir fırlanır, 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 oppan, oppan, üç qız içər. Axırda bunu tuta bilmirlər. Beş-altıda müstəqidir, əyniyə bilmir. Atılıb düşür, atılıb düşür, atılıb düşür. Axırda görürlər bu belə getsə, bunların məclislərini dağıdacaqlar. Götürüb bar evə çölürlər. Biraz qabaq onu öldürdülərdi ki, bax super, bax bunu kim oğlun. Bir kişi 2-3 iki, nəfər istədi, onu kim ola? Yoruldu, başı da ağızlarına kövük gəlməyə. Ola dedilər, siz yaxşı deyilsiniz la, çıxın qırağa. Bu da uje artıq gördü ki, bunu yaxşı baxırlar, başladı qoşmağa. Sonra da dəli oldu. Götürüb aparıb əhşit oldular. Bu cür şeylər gör, görsəndiyi zaman heç kəs İslam'a girməz. İslam dini oppanov düşməklə deyil. Başını sağa sola çırpmaqla deyil özün kəsib torğamaqdan deyil. İslam dini ədalət və insaf dolu bir dindir. Həm maddi, həm mənəviyyatı qorumağa çağıran bir dindir. İnsanların hər tərəfli pak olmasına çağıran bir dindir. Ona görə qardaşlar, кейin islamosman hökumətləri bugünkü gündə o bidətçilərin vasitəsi ilə İslamı ləkələməyə çalışırlar. Çalışırlar. Və İslamdan onunla insanları uzaqlaşdırmağa çalışırlar. Allah təlladan istəyirəm ki biz və ailələrimiz bidət və əhlindən qorusun. Və bizləri sünnəni sevənlərdən, sünnə əhlini sevənlərdən etsin. Və gəlbimizi saflaşdırsın, təmizləsinsin. Sözlərimizi aməlinlə bizə vasitə çevirəsin. Allahu salla Allahu alayhi və salla nəminə Muhamməd və aləhi və sahbihi.